Ha, Azərbaycan xalqı. Mehribanı bir xiyar verək kampaniyamız davam edir. Bilirsiniz ki, Azərbaycan hakimiyyəti məni İsveçrədə məhkəməyə verib. Yəni İlham Əliyevin Mehribanın götünün birbaşa çatmadığı üçün saray artistlərindən, müğənnilərdən istifadə edirlər və həmin o müğənnilərdən biri də Cavanşir Məmmədovun adı ilə məni məhkəməyə veriblər. Mən bilirəm ha, burada yəni Cavanşirlik bir günahı yoxdur. Yəni Cavanşir orada heç kimdir. Sadəcə hansısa bir videoda Cavanşiri təhqirləmişəm deyənə hakimiyyət bundan istifadə edib və dərhal bütün İsveçrədəki SOCAR vasitəsilə vəkil tutublar. İsveçrənin ən bahalı vəkillərindən birini, ən güclü vəkillərindən birini və bütün sənədləri hazırlayıblar və Cavanşiri çağırıblar ki, Cavanşir gəl bura qol çək, bəs adam səni təhqir eləyib. Biz də manafı öz aləmlərində güya süründürməyə çalışırlar. Mən də buradan Azərbaycan hakimiyyətinə bunların müqəddəs maması mehriban vasitəsilə deyirəm ki, ya o məhkəməni geri götürəcəksiniz, ya da ki bu müqəddəs ananız. Elə onu demişdim, səhər-səhər görürəm ki, mehriban şey çıxıbdır. Ay mehriban, bu nədir? Cins orqanızı dəyişmisən, bizim xəbərimiz yoxdur. Nə olarsan sən? İlhamın götürə soğarsan bu xiyarı. Ay bunu qatızdırım özdə, qatızdırım. Ay mehriban, qatızdırım sən özdə. Ay at, yazıq arvad, illərdəndi. Atlarla zaten cins əlaqədə olurdu. Axırda dözmədi. Özünə bir şey taxtırıb ki, kayfı duranda belə qatdalıyıb orasından soxacaq. Görürsünüzmü? Hal-hazırda Mehriban Əliyeva iki dənə cinsi var. İki cins daşıyır. O vaxtı mənim yadıma gəlir, bizim bir qonşu kətdə bir at var idi. Atın həm dındığı var idi, həm şeyi var idi. Uğraşdı. Yəni bunu mən uşaq vaxtı. O at sonradan öldü. İndi o at yadıma düşdü, bu Mehriban. Özünə şey eləmişsən sən. Bu nədir belə? Özünə cins orqanıza taxtırmışsan. Bu nədir? Taxımıza qatızdırmışsın. Özünə dolayını qatızdırmışsın. Nə gəlib? Belə. Gör nə qədər Yekaterinadır ki. Gör nə qədər o atlarla cins əlaqədə olub ki. Ay qatızdırıb üstümə gəlib. Ay yaxşı Mehriban, mən sən bildiklərinə mən İlham Əliyev zad deyirəm. Səni kəsərəm onu. Sonra o qədər pul töyüm sən cinsi dəyişməyə. Hə, Azərbaycan hakimiyyəti ləzzət eləyirmi? Kampaniyamız hələ başqa cür davam eləyəcək. Sürprizlər gözləyir. Siz burada məni məhkəməyə verin. Məni indi öz aləmizdə cəzalandırın. Süründürməyə çalışın. Mən də bax, buradadır, bax. İndi əlimə biraz imkan düşsün, liftçi sad alacağım. Təzə ideyalarım var. Beynimdə təzə ideyalarım var. Bunun altına belə ayağına. O, ay buna bax, köpük qızın şeyinə bax. Qatızdırıb, elə bir ki, af. Ha. Bunun altına o rolikdən zaddan bağlayıb şəhəri gəzdirəcəm. Ay bunu mən məşhur eləyəcəm. Səni el aləm tanıyır, məşhur qəhvə Mehriban Əliyeva. Ha, Azərbaycan hakimiyyəti. Ləzzət eləyirmi? Məni məhkəməyə versiniz. Ay barmaqdan əmələ gələn qəhbənin balaları. Bax, müqəddəs ananızı ya o məhkəməni geri götürəsiniz, ya da sizi bütün İsveçriyə rəzil rüsva eləyəcəm. Əgər sizdə utanacaq sifət varsa, yəqin ki, o məhkəməni geri götürəcəksiniz. Məni bilət, əlavə işlərə ərəm, məni məşğul eləməyin, başımı xarab eləməyin. Mənim burada işim var, gücüm ver. İmkan verin, qoy mübarizəmizi aparaq, bu xalqın gözünü açmağa çalışaq. Niyə mənə lişni problem yaradırsınız? Ay Mehriban, görürsənmi? Növbəti verilişlərdə Bəylər Əyibov, ölümün görünü yad eləyəcəm. Qızlarımı, oğluvu, hamısını yad eləyəcəm. Mehriban Əliyevlə birlikdə səni yatağa soğacaq, Bəylər Əyibov. Birlikdə yatağa girəsiniz. Və buradan da bilirəm, başqa bloggerlər də məhkəməyə veriblər. Onlara da demək istəyirəm ki, qorxmayın, mankin alın. Belə mançenlərdən, yəni o kağızla, mağızla, o elə gəlmir, onları təsir eləmir. O kağızla sürtüşdürüm o elə bir şey qıdıqlayır onu, başa düşürsünüz. Belə şey eləyin, bax, yardan. Ay, öz o elə varsan, ay, Əli Nağıyev, anam getdi, ananın ağzına sürtüşdürür. Ay, anasının ağzına deyirdi, Mehriban Əliyeva, cinsini dəyişib, şeyi sürtdü Əli Nağıyevin qoca 91 yaşlı anasının ağzına. Bu çox əxlaqsız hakimiyyətdir. Hə, Azərbaycan hakimiyyəti, məhkəməni geri götürərsiniz mi? Götürmürsünüzsə, başqa ideyalarım da var. Davam. Hamıya da yenə deyirəm, mənə keynlən.